Sağam dəyərli vətənlər, bu hal-hazırda gördüyünüz bu yeni proqramla test yayımıdır. Bunu sınaqdan keçirməyə çalışırıq. Bu test yayımı görə necə alınacaq? Gələcək felişlərdə də insanları qoşacağıq, qonaq dəvət eləyəcək. Kanalımızı bəyənin, paylaşın. Görək nə olacaq? Bu təzə proqram necə effekt verəcək? İndi çalışırıq. Bu proqramın keyfiyyəti ondan ibarətdir ki, Burda 4 nəfərdən 8 nəfərə qədər adam cəlb edilə bilər qonaq qismində. Biz də onun çalışırıq ki, e, yəni bu kompüter onun sisteminə otursun, e, yəni bir əlavə nöqsənlər olmasın, hazırlayaq hər şeyi bu proqramı. İnşallah da olmaz görək. Sizdən xahişim kanalı bəyənin, paylaşın ki, insanlar bu yeni açılmış kanala abunə olsun may ayına qədər diktator TV olmayacaq. May ayına qədər bu kanalda olacaq. Ona görə ən gözəl şəkildə çalışacaq bu kanalda bu kanalda çıxıq canlı yayımlara, videolar paylaşa. Bu kanalda eyni diktator TV kimi 100 min eləyək. Bəyənin, paylaşın. Çıxıq canlı yayımlara, videolar paylaşa. Bu kanalda eyni diktator TV kimi 100 Baxıb görək necə nəticə verir. Aha, əladır, əladır. Baxış görüntü əladır. E, bir də yazın zəhmət olmasa əziz izləyicilər, necədir baxış görüntü? Sizdə necədir? E, i̇zləyicilər yazın, əladır mı? Siqnal baxıram mən, görürəm artıq bir neçə dəfə bu kanalda çıxdım deyə e, artıq siqnal getdi o diktator TV-nin hakimət vurubdu. Burada yeni kanalda maşallah hər şey yaxşı işləyir. Hər şey əladır. Siz də bir də yazın, görüntü nə tərd bu proqram Əgər belə proqram yaxşı olsa, elə ümumiyyətlə bundan sonra ancaq elə bu kanaldan çıxaq canlı. Səs necədir? Səs, hər şey, görüntü, səs, hər şey əladır. Yəni hər şey əladırsa, heç bir şey. Onda sabahdan mən ə, mən sabahdan bu kanaldan elə bu proqram vasitəsilə çıxım. Elə qonaqlar da bir-iki nəfər dəvət edeyim bura, elə bloqerlərdən elə nə olar, bu kanalda da çıxarıq. Hətta bir qonağımız da elə bu kanalda dəvət eləyək. Gözəl proqramdır. Yaxşıdır. Səs effekti yaxşı, görüntü əla. Siqnal insanlara bu proqramla da olsa ötürülür. Püstür. Əla dostlar. Bəyənin, paylaşın, yayımı. Sabahda inşallah bu proqramla daha yaxşı, rəngarəng proqramlarla canlıların qarşınıza çıxacağam. Bəyənin, paylaş. Təşəkkürlər.